Sen hakkına dedin de hakkını. Ne diyebilirim? Hayır. Sözlerin bittiği yerde musiqi olmalıdır. Bəli. Seçi dalaq növbəti musiqili qonağımıza. Ay, telefon düşüceydi elimden. Deməli, əziz dostlar, hamımız Asif Vasif Agasif filmini çox sevirik. Onun qəhrəmanlarını çox sevirik. Təəssüflər olsun, mən bir prodüser kimi bugün Asif'lə Agasifi tapa bilmədim. Amma Vasif bugün qonağımızdır. Qarşılayın Vasif Məhərrəmli. Ooo, axır ki, axır ki bir keyfiyyətli müğənni gördük. Nətərsiniz, axşamınız xeyir olsun. Assalamu aleyküm Vasif mənim, xoş gördük sizi. Sağ olun, yaxşı olasınız. Nə var sənə? Toy zat da yoxdur, bütün başımı itirmişəm. Nə əcəb təksiz, adətən bu efirlərə xatirə İslamla gedirsiniz. Xatirə, dedi, axşam vaxtıdır, yemək pişirməliyim, ona görə vaxt olmadı. İstəyirəm bir mahnı oxuyam, mənim də bir mahnı ilə yaxşı tutuzdurmuşdum o vaxtı, Bakılı qız mahnısı ilə. Şedevr bir mahnıydı, şedevr. Yarışırsan bu şəhərə, yürbəzəşsən göy xəzərə, nur saçırsan yerə göyə, nur saçırsan yerə göyə, sən bir günəş, parlaq ulduz, Bakılı qız. Sən gözümün qarasısan, yürəyimin parasısan, burada soxmu qarasısan, gedək gəzək, qalma yoluqız, Bakılı qız. Yaxşı, sağ olun, maşını pis yerdə saxlamışam, mən gedim, sağ olun. Bravo, bravo, bravo.